Aprelin 13-də Bakı Apellyasiya Məhkəməsində Amalı Qafarovun sədirliyi ilə orduya dəstək yürüyüşündə 2020-ci il iyulun 14-də keçirilən aksiya ilə bağlı həbs edilən 12 nəfərin məhkəmə prosesi keçirilib. Təqsirləndirilən şəxslərdən biri Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvü Telman Seyfullah bildirib ki, şahidlər təqsirləndirilən şəxslərin heç birini tanımadığını deyib. O, şahidlərin hamısının eyni ifadə verdiyini, həmin ifadələrin bir-birindən fərqlənmədiyini iddia edir. Özləri şahid qismində iştirak edənlər əksəriyyət deyir ki, biz Milli Məclisin içərisinə girmişik. Yaxşı, biz heç Milli Məclisdə mən fərd olaraq orada nə baş verdiyin, yalnız polislər gələndən sonra, su şırnağından, qaz bombalarından istifadə olunandan sonra bilmişik ki, yuxarıda belə bir hadisə baş verib. O adamlar içəri girə-girə şahid qismində dindirilir, amma bu günləri biz təqsirləndirilən, yəni şəxs qismində artıq iyul ayından bəri, yəni məhkəmə qapılarında, sintaqlarda demək olar ki, idmanla məşğuluq. Təqsirləndirilən şəxslərdən olan Emin Hüseynzadə hələ də niyə həbs olunduğunu bilmədiyini deyir. O, heç bir partiyanın üzvü olmadığını qeyd edib. Məhkəmə onun iki vəsatətini təmin edib. Ərazinin genişləndirilməsidir, Bakı şəhərinin hüdudlarını tərk eləmək. Bir də Abşeron rayonuna da giriş icazəm var. Həmçinin də saat 11 tamamdan səhər 7-yəcən evdə olmalıydım, indi 12-dən 7-yəcəndə artırlar, ona da Allah razı olsun, yəni təşəkkür edirəm bu arada. Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvü Baba Süleyman bildirib ki, məhkəmə onun elektron bilərziyi ilə bağlı vəsatətini təmin etməyib. Yəni belə çıxır ki, hakimiyyət konkret olaraq bizə qarşı, yəni cəbhəslərə qarşı çox aqressiv yanaşır. Və salam, yəni vəziyyət gördüyünüz vəziyyət budur. Milli Məclisə daxil olanlar şahid kimi dəvət olunur. Milli Məclisin ümumiyyətlə oradan hadisədən xəbəri olmayan insanlar hamısı istintaqa cəlb olunur. Dövlətli məhkəmədəki, yəni Azərbaycan kimi ölkə üçün deyil. Yəni biz hələ ona gedib çatmamışıq. O ədalətin uğrundadır ki, biz savaşırıq. Ədalətin bərpa olunması üçün. Növbəti məhkəmə prosesi aprelin 20-sinə təyin olunub. Orduya dəstək yürüyüşü ilə əlaqədar həbs olunan 37 nəfərin işinə məhkəmə 3 ayrı qrupda baxır. Onlar barəsində ev dustaqlığı qətimkan tədbiri tətbiq edilir və hər biri elektron bilərzik taxır.